Əlbəla Məhmədov. Halbuki Qəbələdən o olar. Gəlir bizə 5 il torpaq verir. Dedik ki, əşid olar. Mahir Quliyev gələndən sonra itirə başlayır. O torpağı aldı, verdi Kərəm Həsənovlar. Və 3 ildir o bizə söz verir. Söz verir ki, sən hər ucaq 30 hektar torpağına ki verəcəm. Halbuki... Hər ucaq 5 hektar. Hərəmizə 5 hektar. Halbuki, həmin o söz verəndən sonra Hidayət Həsənov, bələdiyə, Səmədəvadın bələdiyə torpağı, 600 hektar yeri Naxçıvanı Noruza satdı. Amma bizə 30 hektar tapılmadı. Yaxşı, bugün dünən torpağı qoruyan insanlar, torpaq uğrunda şəhid verən insanlar, torpaqdan sərzanın qurbanı verən insanlar, dövləti qoruyan insanlar, torpağı əkə bilmir. Oradan buradan Kərəm Həsənov gəlib əkməlidir, Noruz gəlib əkməlidir, Rövnəyin adamları gəlib əkməlidir. Onlardan icarəyə götürülür. Biz əkəyində, biz dolanırız. Yaxşı, bizlə dolanırız. Onlardan icarəyə götürülür həmin torpaqları. Sualımı prezidentə ünvanına vasitəyirəm. Kənddə yaşayan insanlar işsizdir. Təsərrüfatla dolanmalıdır, əkməlidir, becərməlidir. Əkməyə yerimiz yoxsa, saxlamağa, heyvanı saxlamağa yerimiz yoxsa, darısqalıqa, nə ilə dolanmalı yox? Bu, həmin bələdiyənin növbəti keçən 5 ildə fəaliyyət edir. Yəni, biz deyinəm, deyinəm, 600 hektar torpağı satdı, amma 30 hektar, 50 hektar ayıra bilmir ki, bu da kəndimin reklamları deyil. Heç olmasa bizim səsimizə səs versin ki, biz şəhid ailələri, bu kət zamanı, veteranlar, əlillər, bu əzab əziyyəti çəkməsin Mahir Quliyevin əlindən, çox əziyyət çəkirik. Əlimizdəki torpaqları da, həyatiyanı sahə torpaqlarımız əlimizdən gedəcək. Cənab prezidentdən xahiş edəyəlidir ki, heç olmasa bizə kömək eləsin, torpaqlarımız əlimizdən getməsin. Bizə torpaq düşməyir. Evdə 4-5 ailəyən 82 sorta torpaq düşür. Dəfələrlə cənab prezidentə məktub ünvanlamışam, tapşırıq verib ki, buna necə lazımlı köməklik göstərdim. Gedmişəm mən Mahir Quliyevin qəbuluna, deyim mənim sənə veriləsi torpağım yoxdur. Bəs yaxşı, mənim oğlum, övladım, bugünkü gün torpaq üstə niyə durmalıdır? Nə üçün canımdan keçmişəm, nə üçün qardaşım şəhid olub torpağa görə? Həmən o torpaqdan bütün bu kənd üçün, şəhid ailələr üçün, əlillər üçün, veteranlar üçün, hamısı bir nəfər kimi, heç olmaya, bu gözəl sözləyir, həriyə oradan iki etkən torpaq verirsən, hamı özü sabitliyini dolanışını tapa bilərdi, yolu tapardı. Amma bu günləri bir-bir şəxsə verib, biz gedib ondan izarəyə pulumuzla torpaq alıb əkməzdik. Pul yoxdur ki, gedib torpaq alıb mənə əkək kirləsin. Olsa mən onu verəyəm, yoxdur, aldım birisi. Bunu da verəyəm, yani hakimiyyətidir, kənsəqətidir, bələdiyədir. Dəfələrlə yanında olmuşam, dəfələrlə, sayılıq hesabıyım. Amma bu günkü bir şikayətlərin hamısı ilə harada deyirəm, orada da qalabilirim.